Real TV-nin efirində Nərmin Adil qızıdır. Biz hazırda Şəhidlər xiyabanındayıq. Bildiyimiz kimi bugün Horadizin işğaldan azad olunmasından 25 il ötür və elə bu münasibətlə də həmin əməliyyatda iştirak edən döyüşçülər əvvəlcə Fəxri xiyabanı, sonra isə Şəhidlər xiyabanını ziyarət etdilər. Siz də bizlər kimi ümumiyyətlə Azərbaycan xalqı və yaxınlarına səbir deyirik və deyirik ki, heç kim unutmayıb.